Şəkidə orta məktəbdə kütləvi zəhərlənmə baş verib. 24 şagird və 3 müəllim olmaqla ümumilikdə 27 nəfər rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Bugün günorta saatlarında Şəkinin Qudula kənd orta məktəbində şagird və müəllimlərin özlərini pis hiss etməsi, zəhərlənmə ehtimalı ilə bağlı təcili yardıma müraciət edilib. Hadisədən zərər çəkmiş bütün şagirdlər və işçi heyəti təcili olaraq Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onlardan 16 nəfərinə ilkin tibbi yardım göstərilmiş, qalanları isə ancaq müşahidə aparılmış, müayinə aparılmış və onlarda heç bir əlamət aşkar edilməmişdir. Hal-hazırda vəziyyətləri tam kafidir, onlara yüngül allergik reaksiya kimi diaqnoz qoyulmuşdur və heç bir ağırlaşma baş verməmişdir. 4 dənə uşaq göndərmişəm sağ-sağ məktəbə, hər dənə uşaq. Məktəbi dərmanlı idilər, dərs vaxtı məktəbi dərmanlı şeydir. Mərdəmiz ağrıdı, ürək bulantısı oldu, başımız ağrıdı. Bəli. Sonradan apardılar bizim məntəqəyə orada. Skor ilə bizə bura gəldi. Yəqin ki, aynalar da açıq olmayıb. Təlimatlandırılmayıb. Həmin dərmanı vuran təşkilat təlimat verməli idi. Ki, şəxsən bu nə deyə məktəb dərmanlanıbdı. İlkin ehtimallara görə zəhərlənməyə məktəbdə aparılmış dezinfeksiya işi səbəb olub. Həftənin 4-cü günü xidmətçi buranı süpürəndə süpürcəsinə onu İlan sarışdı. Bura regionla dərmanlama gəlib. 5-ci gün günortusu dərmanlandı. Dünən nəyəm həftənin biri biz dəst keçirdik. Burada dəst keçilir. Heç bir hadisə də olmayıb. Şəki Zaqatala Regional Təhsil İdarəsinin məsul əməkdaşları xəstəxanada zərər çəkənlərə baş çəkib və prosesi davamlı olaraq müşahidədə saxladıqlarını bildiriblər. 19 may tarixində, yəni həftənin 5-ci günü saat 2-dən sonra məktəbdə dezinfeksiya işləri aparılmışdır. Məlum Həftənin 6-cı günü və bazar günləri dərs prosesi olmamışdır və daha sonra isə məktəb təmizlənmiş, dünənlərində dərslərlə şagirdlərimiz iştirak edib, hər hansı bir narazılıq olmayıb. Faktla bağlı araşdırmalara başlanılıb. Şəki rayonunun Qudula kənd orta məktəbinin 24 şagirdinin və 3 müəlliminin zəhərlənmə diaqnozu ilə xəstəxanaya müraciət etməsi barədə rayon polis şöbəsində də məlumat daxil olub. Qeyd olunan faktla bağlı araşdırmalara başlanılıb və hadisənin baş vermə səbəbləri aparılan araşdırmalardan sonra məlum olacaq. Qeyd edək ki, xəstəxanaya müraciət edən şəxslərə lazımi tibbi yardım göstərilib və hazırda vəziyyətləri normaldır. İbrahim Yunusov, Zülfü Abdurrahmanov, Namiq Abdulhəmidov, Südabə Sabirqızı, ARB Xəbər, Şəki.